Axşamınız xeyir, efirdə günün nəbzi proqramıdır. İslam həmrəyliyi ili çərçivəsində tədbirlər planına daxil olan işlərin icraatı davam etdirilir və əgər indiyə də görülən işlər Azərbaycan sərhədləri ilə məhdudlaşırsa, artıq sərhəddən kənarda da bu işlərin bir qismi görülür. Belə ki, avqustun 6-sında Tehranda İslam həmrəyliyi İran-Azərbaycan dostluğu timsalında adında konferans keçirilib. Elə bugünkü verilişimizdə də həmin konferansda müzakirə olunan məsələləri və tədbir haqqında ümumi müzakirə aparacaq studiyamızın qonaqları ilə. Studiyamızın qonaqları isə Qafqaz Müsəlmanları İdarəsi sədrinin birinci mavini Müfti Salman Musayev, Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin sədri mavini Gündüz İsmayılov və Milli Məclisin deputatı Hikmət Məmmədovdur. Xoş gəlmişsiniz. Çox xoş gəlmişsiniz. Həcə, ilk olaraq ondan başlayaq ki, biz təşkilatçıların sırasına baxdıqda görürük ki, yerli təşkilatlarla bərabər burada həmçinin İran İslam Respublikasının İslam məhzəblərinin yaxınlaşdırılması beynəlxalq assosiasiyası, eləcə də Mədəniyyət və İslam Əlaqələri Təşkilatı var. Yəni, təşkilatçıların sayı spektri kifayət qədər genişdir. Ümumiyyətlə, bu tədbirin ilk dəfə olaraq sərhədlərdən kənarda keçirilməsinin məqsədi nədən ibarət idi? Bismillahirrahmanirrahim. İslam Həmrəyliyi ili Cənab İlham Əliyev tərəfindən elan olunduqdan sonra İslamın içərisində gedən bugün problemlərin aradan qaldırılması üçün atılan addım kimi İslam inancında olan insanların bir həmrəyliyinin, birliyinin yaranmasıdır. Bunun yaranmasının böyük bir gələcəyi vardır. Bu məqsədlə bu İslam Həmrəyliyi ili çərçivəsində Qafqaz Müsəlmanları İdarəsi, Dini Qurumlarla İş üzrə Dövlət Komitəsi birgə konfransın təşkilatçılığında birgə əməli işlər görməyə başladılar. Bununla əlaqədar olaraq Bakı şəhərində bir neçə konfransımız oldu və həmin konfransa xarici ölkələrdən də nümayəndələr dəvət olunmuşdu. Bu dəvətlərin içərisində də həmçinin qonşu İran İslam Respublikasının müvafiq təşkilatlarının nümayəndələri. Və həm də üzr istəyirəm, təkcə İslamı təmsil edənləri yox, digər dinlərdən sözsüz, nümayəndələr var idi. Biz Azərbaycanda bu bir adət halını alıb ki, Azərbaycanda hər hansı bir tədbir tək İslam dinini təmsil edən təşkilat deyil, bütün dini, səmavi dinlərin təmsilçiləri iştirak edirlər. Bu mövqe ilə də biz xarici ölkələrdən kimləri dəvət etsək, həmin timsalda insanlar iştirak edir. Və bu konferans dönəmində İran İslam Respublikasının yüksək səviyyəli nümayəndə heyəti də iştirak edirdi və o dövrdə Cənab Şeyxülislam Allahşükür Paşazadə və Mübariz Qurbanlı və həmçinin onların həmkarı olan İran İslam Respublikasının nümayəndələri müzakirə olundu konferanslarla qədər və onlar məmuniyyətlə bunu qəbul elədilər ki, belə bir konferansın Tehranda keçirilməsinə biz məmuniyyətlə razılıq veririk və birgə bir konferansı keçirərik. Və buna hazırlıq getdi və avqust ayının 6-sında həmin konferans Tehranda təşkil olundu. Və konferans çox yüksək səviyyədə keçdi, mən onu deyim ki, və ölkənin müxtəlif yüksək səviyyəli təşkilatlarının nümayəndələri orada iştirak elədi. Hətta onu da deyə bilərəm ki, İran İslam Respublikasının ali dini rəhbərinin nümayəndəsi Ayətullah Qumi orada iştirak edirdi və bu konferansının əhəmiyyətinin birinci göstəricisi bu idi. Bundan başqa, İran İslam Respublikasının keçmiş Xarici İşlər Naziri Müttəki orada iştirak edirdi ki, konferansın əsas aparıcısı kimi. Və bu konferansa verilən əhəmiyyət və həmçinin İslam aləminə bir çağırış idi ki, biz bütün problemlərimizi, küsürlüklərimizi bir qırağa qoyub, biz haradasa həmrəy olub birləşməliyik ki, İslam aləmini bugün öz tuğyanına almış, öz qucağına almış bir fəlakətlərdən qutarmalıyıq. Biz elə hal-hazırda da ekranda gördüyünüz kimi həmin konferansdan görüntüləri izləyirik. Gündüz müəllim, indiyə də keçirilmiş konferansların effektivlik dərəcəsini necə qiymətləndirə bilərik və bu kimi konferanslar İslam həmrəyliyinə, İslam həmrəyliyinin möhkəmləndirilməsinə belə deyək, nə kimi töhfələr verir fikrinizcə? Mən məsələyə oradan başlayardım ki, birincisi, bugün İslam dünyasında həmrəylik artıq zərurətə çevrilib. Və təəssüf ki, bu İslam dünyasındakı bu qədər münaqişələrin, müharibələrin
səbəbləri müxtəlifdir. Burada siyasi səbəblər də var, digər səbəblər də var. Amma təəssüf ki, İslam dünyasındakı o məzhəbçilik xəstəlik mi deyim, faciə mi deyim, bu problem həmin İslam dünyasındakı o böyük münaqişələrə, müharibələrə zəmin yaradır. Bu nöqteyi nəzərindən məzhəbçiliyin olmadığı bəlkə də yeganə ölkə İslam dünyasında Azərbaycandır. Hər halda məzhəbçiliyin olmadığı, bu mənəvi faciənin yaşanmadığı nadir ölkələrdən biri Azərbaycandır. Və cənab prezidentin 2017-ci ili Azərbaycanda İslam həmrəyliyi ili elan etməsi əslində Azərbaycanın bu sahədəki potensialının, tarixi təcrübəsinin digər müsəlman ölkələrində yayılmasına bir fürsətdir, bir şansdır. Və biz bu ilin İslam həmrəyliyi ilə elan edilməsini tarixi bir şans kimi, İslam dünyasında həmrəyliyin formalaşdırılması istiqamətində tarixi bir şans kimi qiymətləndiririk. Bu nöqteyi nəzərindən də cənab prezidentin tapşırığı ilə məhz seçilmiş ölkələrdə bu tipli konferansların, tədbirlərin keçirilməsi təsadüf deyil. İran İslam dünyasında öz nüfuzu ilə seçilən, İslama xüsusi münasibəti olan, siyasi tarixi təcrübəsi olan bir ölkədir. Və İslam həmrəyliyinin formalaşmasında İran belə demək mümkündürsə açar ölkələrdən biridir. Bu nöqteyi nəzərindən məhz bu qəbildən olan konferansın ilk dəfə İranda keçirilməsi təsadüfi deyil. Və növbəti ölkələr də var. Burada Türkiyə gəlir, burada Səudiyyə Ərəbistanı var, Rusiya var, eyni zamanda Özbəkistan var, Mərakeş var. Əslində Tehranda keçirilən konferans bundan sonraki konferanslar üçün belə demək mümkündürsə bir örnək təşkil edirdi, bir sınaq təşkil edirdi. Bu nöqteyi nəzərindən Tehrandakı konferans bizim üçün çox önəmli idi, çox vacib idi. Və Hacının da dediyi kimi bu konferansın keçirilməsi, yüksək səviyyədə keçirilməsi, eyni zamanda konferansın məhz təşkilatçıların arasında, dəstəkçilərinin arasında İranın iki nüfuzlu qurumunun da olması, məzhəblərin yaxınlaşdırılması, Beynəlxalq Assambleyasının, eyni zamanda Mədəni və İslami Əlaqələr Təşkilatının da bu məsələdə bizi dəstəkləməsi mənə elə gəlir ki, həm İran cəmiyyətinin, İran rəhbərliyinin bu həmrəylik çağırışına, həm reaksiyasına, həm münasibətinin göstəricisiydi. Eyni zamanda burada önəmli bir nüans da məhz konferans çərçivəsində nümayəndə heyətinin İranda keçirdiyi bir sıra yüksək səviyyəli görüşlər idi. Nəzərə alın ki, nümayəndə heyəti konferansdan sonra səfər çərçivəsində İranın parlament rəhbəri Əli Raricanidən tutmuş, Xarici İşlər Naziri Məhəmməd Cavad Zərifə qədər yüksək görəvli, ranklı şəxslərlə görüşlər keçirdi. Və əgər mətbuatda diqqət yetirsəz, bu görüşlərində eyni zamanda konferansdan ümumi çıxarılan nəticə bundan ibarətdir ki, bəli, Azərbaycan tərəfi İranda bu konferansın keçirilməsi ilə bağlı qarşısına qoyduğu məqsədə nail oldu. Və bunun sübutu, bunun təsdiqi nədir? Konferansda yüksək səviyyəli həm İrandan, həm Azərbaycandan yüksək səviyyəli nümayəndə heyətinin iştirakı, eyni zamanda yüksək səviyyəli görüşlər, buna əlavə olaraq da İran rəhbərliyində təmsil olunan, dövlət səviyyəsində təmsil olunan şəxslərin, rəsmi şəxslərin cənab prezidentin bu həmrəyliklə bağlı çağırışlarına müsbət reaksiyalardır. Və onlar açıq, özür istəyirəm, açıq da etiraf elədilər ki, cənab prezidentin bununla bağlı çağırışları zamanın çağırışıdır, zamanın tələbidir və keçmiş Xarici İşlər Naziri Möncər Möttəkinin yaxşı bir ifadəsi oldu. O dedi ki, artıq İslam həmrəyliyinin, belə deyək, İran-Azərbaycan timsalında bir modelinə biz nail olduq. Gözü bəyəm, sizin bu fikirlərinizdən hasıl olan nəticəni qruplaşdırsa, belə aydın olur ki, Azərbaycan həm öz modeli kimi, yəni Azərbaycan daxilində olan bu həmrəyli modeli kimi dünyaya nümunədir, həm də artıq əməli işlər görən bir ölkə kimi dünyaya nümunə kimi göstərir. Şübhəsiz, bilirsinizmi, mən Azərbaycanın məzhəbçilik mənəvi faciəsini yaşanmadığı nadir ölkə deməkdir, məhz bunu nəzərdə tuturdum. Biz konkret olaraq İslam dünyasına nümunə təklif edirik, nümunə təqdim edirik. Və mənə elə gəlir ki, bizim o İslam məzhəblərinin bir-birinə münasibəti baxımından Azərbaycan modeli, eyni zamanda dövlət-din münasibətləri baxımından Azərbaycan modeli və bunun bir İslam ölkəsi kimi, şəriət qaydaları ilə idarə olunan bir ölkə kimi məhz İranda da dəstəklənməsi, bu modelin dəstəklənməsi, bu modelin belə deyək, rəğbət göstərməsi onu deməyə əsas verir ki, biz doğru bir istiqamətdə gedirik və mənə elə gəlir ki, ilin axırında,
hansı ki bu konferanslar yekunlaşacak, biz bu konferanslara həm də ümumi yekun nöqteyi nəzərindən baxa biləcək. Və mənə elə gəlir ki, uğurlarımızın nə qədər olduğunu biz ilin axırında, ilin sonunda məhz bu konferanslardan sonra daha dəqiq nəticələrlə göstərə biləcək. Aydındır. Hikmət müəllim, Gündüz müəllim çıxışında təbii ki, o məqama toxundu ki, niyə bəs İrandan başlandı və əlbəttə ki, İranla bizim ortaq tariximiz, ortaq mədəni əlaqələrimiz var və yəqin ki, bu tip konferanslar həm də iki ölkə arasında, iki xalqların yaxınlaşması kimi, iki dövlətlər arasında münasibətlərin yeni bir səviyyəsə qalxması istiqamətində də öz tövbəsini vermiş olur. Tamamilə doğrudur, əlbəttə ki. Bilirsiniz, hazırda bəşəriyyət olduqca mürəkkəb bir tarixi mərhələdən keçir və bugünkü tarixi mərhələnin əsas çizgilərinə diqqət yetirsək, görəcəyik ki, burada sivilizasiyaların qarşı durması, mədəniyyətlərin qarşı durması kontekstində bu mürəkkəb hadisələr baş verir. Biz bunu iki nöqtədən şərh edə bilərik. Birincisi, hazır ki, beynəlxalq münasibətlərin keyfiyyətini və paradigmalarını müəyyənləşdirən siyasi nəzəriyyələr kontekstində ki, bunun kökündə ötən əsrin 70-ci illərində Samuel Huntington'un sivilizasiyaların qarşıdurması nəzəriyyəsini ortaya atması və bundan sonra digər bu sahədə nəzəri istiqamətlərin yetişməsi və ən nəhayət bax, bugünkü sivilizasiyaların qarşıdurması nəzəriyyəsinin bax, bugünkü real siyasi proseslərin elə özü olmasını deyə bilərik. Və burada hədəf, demək, görünür ki, İslam dünyasıdır, İslam mədəniyyətidir. Çünki Huntington 7 sivilizasiya müəyyənləşdirir, amma biz bugün əsas etibarilə onlardan ikisinin toqquşduğunun şahidiyik. Yaxşı, bəlkə bunu belə açıq şəkildə demək lazım deyil, bəlkə bunu gizlətmək lazımdır, eləmi? Amma əlbəttə ki, bu olmaz, çünki real mənzərə ondan ibarətdir. Bugün İslam dünyasında milli dövlətlər yıxılır, bugün İslam mədəniyyəti təcavüzə məruz qalır. Bugün İslam ölkələrinin xalqları məhzəb fərqinə görə bir-birinə qarşı qoyulur, etnik fərqlərə görə bir-birinə qarşı qoyulur və s. Bax, belə mərhələdə, əgər biz baxsaq və hadisələri bu kontekstdən qiymətləndirsək, Azərbaycan prezidentinin təşəbbüsünün nə qədər əhəmiyyətli olduğunu bir daha görmüş olarıq. Çünki bu İslam həmrəyliyi ideyası bugünkü mərhələdə Azərbaycan prezidentinin təşəbbüsüdür. Və Azərbaycan prezidenti bundan əvvəl 2006-cı ildə Azərbaycanda multikulturalizm ili elan etmişdir, 2017-ci ili isə Azərbaycanda İslam həmrəyliyi ili elan edibdir. Baxın, bunun fəlsəfəsi və ardıcıllığı nədən ibarətdir, niyə belədir və məqsəd nədir? Əgər bir ölkədə tolerantlıq yoxdursa, ümumi tolerantlıq yoxdursa, demək orada İslam həmrəliyi də olmayacaq. Ümumi tolerantlıq yoxdursa, orada multikulturalizm də olmayacaqdır. Çünki multikulturalizmi biz əgər çox mədəniyyətlilik kimi şərh ediriksə və bu çox mədəniyyətliliyə dözmək lazımdırsa və onu səciyyələndirərkən asimilativ multikulturalizmdən danışa biliriksə, ondan sonra konservativ multikulturalizmdən danışa biliriksə və liberal multikulturalizmdən danışa biliriksə, hansı ki Azərbaycan modeli liberal multikulturalizm kimi nəzərdən kesilir, demək burada dözümlülük var. Amma mən düşünürəm ki, bu dözümlülük kəlməsi bir qədər burada yerində deyil Azərbaycan nümunəsində. Çünki biz buna dözmürük, biz bunu sevərək edirik. Dözmək o halda olur ki, orada hüquqi sistem sizi cəzalandırır ki, siz buna dözməlisiniz. Amma bizdə isə Azərbaycan nümunəsində bu bir sevgidən ibarət. Görürsün, fərq bundandır ibarətdir və bu modeli dünyaya təqdim eləyəndə məhz bu cizgiləri, bu səciyyəvi keyfiyyətləri biz önə çəkirik ki, görün Azərbaycanda bu nədir? O cümlədən indi gələk İslam həmrəliyinə. Demək, əgər multikulturalizm varsa, dözümlülük varsa, həmrəlik də var. Bax, bu Azərbaycanda da tarixən bunun kökləri var. Bax, buna görə biz öz milli tariximizə borçluyuq, keçmişimizə borçluyuq və bugün Azərbaycanın siyasətini müəyyənləşdirən, Azərbaycan prezidentinin bu siyasətini borçluyuq ki, bugün yeni keyfiyyətdə Azərbaycanın tarixi nailiyyətləri, tarixi uğurları, tarixi keçmişi, bax, bugün yeni keyfiyyətdə yeni model kimi dünyaya çox uğurla təqdim olunur. Ona görə də görürsünüz mü, bax, bugün bu model elə bu şəkildə də qəbul olunur. İranda biz hörmətli Gündüz müəllimi qeyd elədik ki, çox mühüm görüşlər keçirildi. Bilirsiniz mi, bu bizim fikrimiz deyil. İranda İran parlamentinin sədri cənab Larzani ilə görüşəndə o dedi ki, Azərbaycanın bu təşəbbüsü çox mühüm təşəbbüsdür. Mən düşünürəm ki, bunu xüsusi qeyd eləmək lazımdır. Ona görə ki, bu təşəbbüsün Azərbaycandan gəldiyini bunlar qəbul edirlər, İranda qəbul edirlər. Və hətta söhbət arası görüşlərdə belə fikirlər səsləndirildi ki, bir beynəlxalq təşkilatın
hansısa İslamla bağlı olan büyük bir təşkilatın irəli sürməli olduğu bu təşəbbüsü və yaxud 150 milyonluq, 200 milyonluq müsəlman ölkələri var ki, onların irəli sürməli olduğu bu təşəbbüsü bugün Azərbaycan irəli sürür. Bu onu göstərir ki, Azərbaycan bəlkə ərazi etibarilə kiçik dövlətdir, bəlkə İslam dünyasında miyas etibarilə o qədər mühüm rol oynaya bilmir, həm iqtisadi göstəricilərinə görə, həm digər göstəricilərinə görə, çünki kiçik ölkəyik. Amma buna baxmayaraq, ideya və intellektual baxımdan Azərbaycan İslam dünyasının ən öncü ölkələrindən biridir. Və bugün İslam həmrəyliyinin zərurətini dərk edərək model irəli sürür, ideya irəli sürür və bunu İslam ölkələrinin birləşməsinin zərurətini bir daha aktual şəkildə təqdim edir ki, bu olmasa bizim ölkələrimizdə rifah olmayacaq. Biz tarixi də nəzər saldıqda görürük ki, bu İslam aləmində vəhdaniyyətə çağırışlar da elə Azərbaycan ərazisində olur və Azərbaycan tərəfindən də olur. Məsələn, hətta bir çox İslam fəlsəfi cərəyanlarının baniləri də elə Azərbaycanda, Azərbaycan ərazisindən çıxmış mütəfəkkirlər idi. Digər məsələ ondan ibarətdir ki, Hikmət müəllim də toxundu, orada müzakirə olunan məsələlərin bəzilərini qeyd elədi. Bu konfranslar həm də Azərbaycanı narahat edən problemlərin beynəlxalq ictimaiyyətə çatdırılmasıdır və biz bilirik ki, həmin o müzakirə mövzusundan biri də Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə aid idi. Hansı müzakirələr getdi? Mən ilk öncə bu sualın cavabına başlamadan öncə bu konfransın əhəmiyyətlərindən biri də odur ki, bugün gənclərin düşər olduğu bir informasiya düşkünlüyündən çıxartmaqdır. Bugün informasiya o qədər geniş yayılıb ki, gənclər ora alüdə olublar. Bugün gənclərimizin tərbiyəsi, bizim gələcəyimizin davamçıları əlbəttə onlardır ki, o düzgün yolu tutmaq üçün bu olunmalıdır. İkinci bir məsələ, bugün Avropanın aparıcı ölkələrinin bir çoxunda İslamofobiya kimi bir fikir formalaşıb. Bu, sırf İslam dilli, İslam dininə mənsub xalqların əleyhinə bir işləyən bir formadır. Hətta bu iki məfhumu eyniləşdirməyə çalışırlar. Ona görə də bunun da qarşısının alınması üçün belə bir həmrəlik ilinin verilməsi, elan olunması və bu ilin çərçivəsində belə bir konferansların keçirilməsi vacibdir. Vacibdir ki, Azərbaycan tarixən yaşadığı bir mühiti başqalarına çatdıra bilsin. Bu, əsas bir məsələdir. Və sizin sualınıza cavab olaraq da onu demək istəyirəm ki, Şeyx Ruslan Cənab Allah şükür Paşazadənin çıxışlarında, Mübariz Qurbanlığının çıxışlarında, deputat yoldaşlarımızın, dostlarımızın çıxışlarında əlbəttə Qarabağ məsələsi açıq, çılpaq şəkildə qoyuldu və buna İslam dünyasında necə reaksiya verilməsi, həmçinin İran İslam Respublikası dini cəhətdən bir müsəlman ölkəsi olmağına görə bu məsələdə bizə daha yaxın mövqə tutmaq vacibdir. Bu məsələlər qoyuldu və həmçinin biz görüşlərin birində işğal olmuş ərazilərimizdə, müqəddəs yerlərimizin, məscidlərimizin, qəbristanlıqlarımızın məhv olunmasını bir dilə gətirildi və hətta təklif də olundu ki, o yerlərdəki məscidlərin pis günə qalmış ocaqlarımızın heç olmasa şəkillərinin çəkilməsi, bu haqda geniş bir materialların toplanıb kitab şəklində salınmasında bir köməklik məsələsi də qoyuldu. Ümid edirəm ki, bu məsələlərdə gələcəyində böyük bir müvəffəqiyyətə nail olacaq. Salman müəllim çox maraqlı bir məqama toxundu, yəni məlumatlıq səviyyəsində getdi, ələl xüsus gənclərin məlumatlıq səviyyəsindən gedir. Ümumiyyətlə, biz bilirik ki, Dövlət Komitəsinə qeydiyyatdan keçən qurumların, icmaların böyük əksəriyyəti İslam dinini təmsil edirlər. 90%-dən artıq da səfələnməmsə. Həm İslam həmrəliyi ili çərçivəsində, biz bilirik ki, ümumiyyətlə, İslam həmrəliyi ili çərçivəsində bu işlər bir qədər sürətləndirdi demək olar, daha nizamlı hala salındı. Onların həmin bu il çərçivəsində gördükləri və ümumilikdə apardıqları marifləndirmə siyasətini belə deyək, necə qiymətləndirir, hal-hazırda vəziyyət necədir Azərbaycanda? Azərbaycanda tolerantlıq yüksək mənəvi bir dəyərdir və bu artıq dövlət səviyyəsində həyata keçirilən bir siyasətdir.
dini qurumlarla, işte, Dövlət Komitəsi, Qafqaz Müsəlmanları İdarəsinin, eyni zamanda digər aidiyyatı qurumlarla birlikte biz bu istiqamətdə fəaliyyətimizi davam etdiririk. Biz dəfələrlə bəyan etmişik ki, İslam həmrəyliyi dedikdə biz hansısa qərb dünyasına qarşı, xristiyan aləminə qarşı və yaxud da başqa dinlərin nümayəndələrinə qarşı cəhbaşmaq istəmirik. Belə bir niyyətimiz də yoxdur. Əslində, İslam həmrəyliyi eyni siyasi məqsədləri daşıyan dövlətlərin, xalqların, ölkələrin deyil. Eyni mənəvi dəyərləri daşıyan xalqların, ölkələrin həmrəyliyidir. Bu həmrəylik həm də bəşəriyyətdə ədalətin bərqərar olmasına xidmət edir. Eyni zamanda ikili siyasətdən əziyyət çəkən xalqların hüquqlarının bərpasına xidmət edir. Və bu ikili əziyyət standartlardan əziyyət çəkən bir ölkədə məhz Azərbaycandır. Biz Azərbaycanın timsalında həm həmrəyliklə bağlı özümüzün modelini, həm də özümüzün həqiqətlərini çatdırmaq istəyir. Mən elə gəlir ki, burada bütün qurumların, o cümlədən Qafqaz Müsəlmanları İdarəsinin, dini qurumlar üçün Dövlət Komitəsinin, bütün gənclər təşkilatlarının, qeyri-hökumət təşkilatlarının, hər bir təşkilatın, hətta hər bir vətəndaşın üzərinə böyük bir məsuliyyət, böyük bir yük düşür. Mən hətta bu məsuliyyəti, bu missiyanı Cənab Prezidentin tapşırığı əsasında həyata keçirilən şərəfli bir missiya kimi, şərəfli bir vəzifə kimi də qeyd etmək istəyirəm. Mən elə gəlir ki, biz Tehranda olduğu kimi, digər qarşıda bizim keçirəcəyimiz nəzərdə tutulan ölkələrdə də biz eyni məqsədlərə doğru, mən elə gəlir ki, uğurlar əldə edə biləcəyik. Hikmət müəllim, siz bayaq çıxışınızda təbii ki, dünyadakı ümumi mənzərəyə nəzər yetirdiniz və dünyadakı kataklizmlərin hətta mənasını da açdınız, yəni hansı səbəbdən doğduğunu da izah etdiniz. İstəyərdim bir ziyalı kimi sizdən, sizin fikrinizi alaq. Təbii ki, dövlət öz üzərində düşən işləri görür, beynəlxalq konferansların keçirilməsi, təşkilatçılıq baxımından və burada hər bir Azərbaycan vətəndaşının üzərinə düşən işlər də var. Yəni, İslam həmrəyliyi təbii ki, artıq dəfələrlə qeyd olunub ki, Azərbaycanda multikulturalizm bu bir həyat tərzidir. Yəni, bu siyasət də bu həyat tərzidir, insanların yaşadığı bir həyatdır. Lakin yenə də hər bir vətəndaşın üzərinə düşən funksiyanı, düşən missiyanı necə qiymətləndirə bilərik bu İslam həmrəyliyinin daha da möhkəmləndirilməsi istiqamətində? Bilirsiniz mi, böyük mənada götürsək, sosiologiya belə izah edir ki, hər bir vətəndaş dövlətin kiçik bir vinçiyidir. Ona görə də vətəndaşların davranışları, nəsiyyət barilə dövlətin keyfiyyətini və onun milli maraqları müdafiə etmə qabiliyyətini şərtləndirir. Bu mənada çox doğru buyurursunuz, əlbəttə ki. İndi bu məsələ ondadır ki, bu dövlətin hər bir kiçik vinçiyinin keyfiyyətini necə eləmək lazımdır ki, o nəticə etibarilə ümumi maraqlara xidmət eləmiş olsun. Bax, dediyimiz bu konferanslarda dövlətin iki təşkilatlarının, institutlarının bu işə qoşulması da, dövlətdən kənar olan qurumların da bu işə qoşulmasının da səbəb odur ki, nəticə etibarilə biz öz milli maraqlarımızı, dövlət maraqlarımızı qorumuş olaq. Bax, burada çox doğru məsələyə toxunuldu Azərbaycanın xaricdə səsinin duyurulması. Cənab Prezident bizə qeyd edir ki, İran bizə dost, qardaş və qonşu ölkədir. Bu münasibətlərin kökündə ortaq mədəniyyətimiz, ortaq tariximiz, ortaq mənəviyyətimiz dayanır. Bax, görürsünüzmü? Mən düşünürəm ki, çox mühüm bir fikirdir. Ancaq gəlin görək, dövlətlərarası münasibətlərdə biz bu potensialın hamısından milli maraqlarımız üçün istifadə edə bilirikmi? İranın maraqları üçün, Azərbaycanın maraqları üçün istifadə edə bilirikmi? Hazırda mənzərə belədir ki, əgər qonşunda sabitlik varsa, səndə də sabitlik var. Qonşunda işlər yaxşı gedirsə, sənin də işlərin yaxşı gedəcəkdir. İnkişaf varsa, sənin də inkişafın olacaqdır. Bu mənada İranla Azərbaycanın münasibətləri xüsusi əhəmiyyət kəsb edir. Bax, məncə elə o zərurət də ki, ilk belə konferans İranda keçirilsin, bundan yaranır. Bəzən biz bu potensialı tam realiz edə bilmirik. Bunda ən müxtəlif səbəblər var. Onlardan biri də siz dediyiniz səbəbdir. Gəlin görək, Azərbaycanın ayrı-ayrıqla götürülmüş hər bir vətəndaşı İranla münasibətləri qiymətləndirə bilirmi? Və yaxud İran vətəndaşlarının hər bir ayrılıqda Azərbaycanın əhəmiyyətini dərk edə bilirmi və bunun nə qədər vacib olduğunu anlaya bilirmi? Və hər iki ölkənin ortaq maraqlarının qorunmasında bunun rolunu, mövqeyini özlərində müəyyənləşdirə bilirlərmi? Bax, münasibətlər də buradan yaranır. Bayaq hörmətli Gündüz müəllimin dediyi məsələlər ki var, bəzən görürsünüz Azərbaycan mediasında, Azərbaycan sosial şəbəkələrində, bəzən İranda.
bu münasibətlərə xələl yetirəcək hallar baş verir. Bax, o dediyiniz məsələ bu fərdlərin davranışlarını aktuallaşdırır ki, biz o şəkildə təbliğat aparmağı bacarmalıyıq ki, bax, onlar da nəyin doğru, nəyin yanlış olduğunu anlasınlar. Bu mənada avqust ayının 6-sında keçirilən konferansın, mən düşünürəm ki, bir daha çox böyük əhəmiyyəti vardır. Çünki konferansda iştirak edən şəxslər İran cəmiyyətinin nüfuz kimi avtoritet deyirlər, qəbul etdiyi dini baxımından, ictimai fəaliyyət baxımından insanlar idi, liderlər idi. Məsələn, Ayətullah Möhsün Əraki dediyimiz şəxs İranda çox böyük bir mədəniyyət mərkəzinin, məhzəblərin yaxınlaşdırılması beynəlxalq asosiasiyasının rəhbəridir. Onun ətrafında çox böyük institutlaşmalar var, bilirsinizmi? İran cəmiyyəti əsas bir cəmiyyətdir. Mən müşahidələrimə görə belə deyə bilərəm ki, bəzən vahid orqanizmi kimi çıxış etməyi bacarır. Bu çox əhəmiyyətlidir. Əgər belə olanda onun başında duran şəxsin sizin haqqınızda dediyi fikir kifayət qədər nüfuzludur və hər bir şəxsin nəticə itibarilə davranışına təsir göstərir. Ona görə də bax, Azərbaycanın İrandan qonşu ölkə kimi, qardaş ölkə kimi umduqları da orada dilə gətirildi. Həm Şeyx Həzrətlərinin çıxışında bütün məsələlər açıq şəkildə qoyuldu və Ermənistan Azərbaycan Dağlıq Qarabağ probleminin həllində biz qonşu ölkədən nə umuruq? Nəyi gözləyirik? O məsələlər orada qoyuldu. Həm də bu vaxta qədər İran İslam Respublikasının bu vaxta qədər tutduğu mövqə yüksək qiymətləndirildi. İstər İslam Əməkdaşlığı Təşkilatı çərçivəsində, istərsə digər iştirakli münasibətlər çərçivəsində İranın bu mövqə yüksək qiymətləndirildi. Eyni zamanda komitəmizin sədri hörmətli Mübariz Qurbanlıq məsələlərə toxundu və Mübariz mənim çıxışında çox maraqlı bir nüans vardı. Bayaq deyirsiniz ki, o məsələlərin səbəbləri qoyuldu. Mübariz müəllim çox maraqlı bir çıxış etdi və çox diqqətlə qarşılandı o da bu məsələlər. Qeyd etdi ki, dünya əhalisinin təqribən 20% müsəlmanlardan ibarətdir. Quru ərazimizin 19% də müsəlman ölkələri yerləşir coğrafi etibarilə. Amma təzadlı bir rəqəm səsləndirdi bununla müqayisədə. Dedi ki, yeraltı sərvətlər baxımından isə 60%-dən çoxu İslam coğrafiyasına aiddir, karbohidrogen və qaz ehtiyatlarının. Bax, görürsünüzmü, belə olanda mən düşünürəm ki, biz bir daha aydın dərk edirik ki, nəyə görə münaqişələrin məhz İslam coğrafiyasına köçürülməsinlə bağlı siyasi qərarlar alınır və ciddi cəhdlə buna təşəbbüs göstərirlər. Məsələ ondadır ki, bu bizim varidatımızdır. Allah əgər bunu bizə veribsə, bizim yaşadığımız coğrafiyaya veribsə, biz buna sahib çıxmağı bacarmalıyıq. Sahib çıxmasaq bunu bizim əlimizdən alacaqlar. Necə ki, Şimali Afrikada yaxın şəkildə bunu alırlar. Bax, ona görə də İslam həmrəyliyi ideyası niyə aktualdır? Bax, bunu hər bir şəxsin dərk etməsi lazımdır. Və biz buna sahib çıxmasaq, kimsə gəlib bunu bizim əlimizdən alacaqdır. Ona görə də bu konferans əhəmiyyətlidir. Həm dediyimiz dəyərlərin bir daha yenidən mənimsənilməsi baxımından, həm siyasi gerçəkliyi yenidən dərk olunması baxımından. Mən bir şey də əlavə etmək istəyirdim, icazə versəz. Orada sizin də iştirakınız idi. Yüksək səviyyəli görüşlərdə də bu səsləndi ki, İran Azərbaycansız çılpaqdır, Azərbaycan da İransız çılpaqdır. Bu fikrin özünün böyük bir əhəmiyyəti vardır ki, yəni hər birimiz bir-birimizlə birlikdə hərəkət etmək daha münasibdir. Bu böyük bir əhəmiyyət kəsb edən fikir idi ki, ortaq sizin çətinlikləriniz bizim üçün olmalıdır. Bizim də çətinliklərimiz sizin üçün, uğurumuz da eyni ilə ortaq olmalıdır. Bu əlbəttə İran kimi bir devlətin nüfuzlu bir şəxslərin dilindən eşitmək bizim üçün çox xoş olmalıdır. Və Hacı, Gündüz müəllim bir çıxışında qeyd elədi bu tədbirlər planına daxil olan növbəti işlər nədən ibarət olacaq. İstəyərdim siz də sonda bir daha xatırladasınız və növbəti beynəlxalq konferansı artıq nə vaxt gözləyirik və haradadır? Deməli, bu konferansdan sonra biz inşallah ki, nəzərdə tuturuq Özbəkistanda, çünki Özbəkistan bugün bizim üçün əhəmiyyətli bir yerdir, Orta Asiyadır. Oktyabr ayının ortalarında təqribən Özbəkistanda nəzərdə tutulur. Ondan sonra bizim İspaniyada konferansımız nəzərdə tutulur. Həmçinin biz Sankt Peterburqda bugün oradan danışıqlar gedir. Orada da nəzərdə tutulur. Kazanda nəzərdə tutulur. Və həmçinin İSESCO kimi böyük beynəlxalq bir təşkilatla birlikdə Rabatda, yəni Mərakeş mərkəzində bu konferans nəzərdə tutulur. Ümid edirəm ki, Gündüz müəllim qeyd elədi, cənab İlham Əliyev, prezidentimiz İlham Əliyevin qarşıya qoyduğu bir məsələ bu geniş miqyasda beynəlxalq
mövqedə təmsil olunaraq beynəlxalq ictimaiyyətə çatdırılmasında işimizi yekunlaşmış hesab edəcəyik. Və sonda isə bunun əlbəttə yekunları müzakirə olunacaqdır. Və gələn ili də hansı planlar, hansı işlər görülməsi üçün bir zəmin yaradacaqdır. Buna görə də mən buradan bu gələcək konferanslarımızın keçirilməsində biz uğurlar arzuluyorum ki, inşallah ki, uğurlu keçəcəkdir. Və Azərbaycan ictimaiyyətinin, Azərbaycan gəncliyinin bir gələcək işlərinə bir töhfələr olacaqdır. Mən çox özür istəyirəm, bir məsələyə qeyd etmək istəyirəm, fürsətdən istifadə edib. İslam Həmrəyliyi Cənab Prezidentin çağırışıdır. Və Azərbaycanda bununla bağlı ən əlamətli İslam dünyası üçün örnək göstərə biləcək bir fakt ondan ibarətdir ki, Cənab Prezidentin bu çağırışına ilk səs verən, ilk reaksiya verən məhz Azərbaycanın din xadimləridirlər. Xüsusilə Qafqaz Müsəlmanları İdarəsi və Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyx Ruslan Allahşükür Paşazadə. Bunu nə üçün qeyd etmək istəyirəm? Təəssüf ki, bugün İslam dünyasında həmrəyliklə bağlı, baxmayaraq ki, din xadimlərinin üzərinə böyük məsuliyyət düşür, amma təəssüf ki, biz bütün ölkələrdən din xadimlərinin eyni reaksiya şahid olmuyoruz, eyni reaksiyanın şahid olmuyoruz. Hətta bəzi dini lider səviyyəsində olan din xadimləri var ki, onların bir çox hallarda fəaliyyəti birləşdirmək əvəzinə parçalamaq meyilləri yaradır. Bu nöqtəyi nəzərdə mənə elə gəlir ki, Azərbaycanda fəaliyyət göstərən bütün dini konfensiyalar, xüsusilə Qafqaz Müsəlmanları İdarəsinin və onun sədri Allahşükür Paşazadənin ilk gündən Cənab Prezidentin bu çağırışının İslam dünyasında yayılması istiqamətindəki fəaliyyəti təqdirə layiqdir. O, bu istiqamətdə bütün imkanlarından, hətta şəxsi nüfuzundan belə istifadə edir və mənə elə gəlir ki, bunun da ən bariz nümunəsi məhz Tehran konferansı oldu. Təşəkkür edirəm. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə, vaxt tapıb və gələcək işlərinizdə də təbii ki, müvəffəqiyyətlər arzulayıram hər birinizə. Tamaşaçılara isə bir daha xatırladaq ki, bugün studiyamızın qonaqları Qafqaz Müsəlmanları İdarəsi sədrinin birinci müavini Müfti Salman Musayev, Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin sədri müavini Gündüz İsmayılov və Milli Məclisin deputatı Hikmət Məmmədov idi. Görüşənədək.